Hər kəsə salam, bugünkü dərsimiz 5-ci sinif dərsliyi bölmə 10, dərs 1, Jack's Presentation on the UK. Jack'in Birləşmiş Krallıq üzərindən təqdimatıdır və yaxud Jack'in Birləşmiş Krallıq təqdimatı da deyə bilərik. Və bu dərsimizdə nələr öyrənəcəyik? Large numbers, böyük rəqəmlər deməkdir. Məhz bu dərsliyimizdə böyük rəqəmlərdən bəhs ediləcək. Baxırıq, dərsə başlamamışdan əvvəl gəlin lüğətlə tanış olaq. Və birinci sözümüz presentation, təqdimat, dərsliyimizdə to make a presentation deyə ifadə vardır. Bu isə təqdimat etmək mənasını verir. Baxırıq ikinci sözümüzə Wales, Northern Ireland, Şimali İrlandiya, England, İngiltərə, Scotland, Şotlandiya, mainly, əsas, natural, təbii, art, incəsənət, historical, tarixi, attract, cəzb etmək və nəhayət axırıncı sözümüz foreign, xarici, əcnəbi mənasını verir. Axırıncı sözlərimiz məhz mənim Azərbaycan haqqında prezentasiyamın içərisində olan sözlərdir ki, mən bunları qeyd etdim. Siz də lüğətinizə köçürdüyüb bunları əzbərləyə bilərsiniz. Baxırıq çalışmamıza. Exercise 1. Look at the picture and answer the questions. Şəkilə baxın və suallara cavab verin. What is Jack doing? Jack nə edir? Baxırıq ki, Jack bir təqdimat edir, şəkildə də gördüyünüz kimi və deyəcək. Jack is making a presentation. Jack təqdimat edir. To make a presentation, təqdimat deməkdir. What do you think he is talking about? Nə düşünürsən, o nə haqda danışır? Və baxırıq ki, o Birləşmiş Krallıq haqqında danışır və deyəcək. He is talking about the UK. O, Birləşmiş Krallıq haqqında danışır. UK, United Kingdom deməkdir. Və qısa şəkildə UK deyirik, yəni Birləşmiş Krallıq. Baxırıq ikinci çalışmamıza. Və ikinci çalışmamızda deyilir. Listen to Jack's presentation and answer the question. Jack'in təqdimatına qulaq asın və suallara cavab verin. What is a presentation mainly about? Əsasən təqdimat nə haqqındadır? The highest mountain, ən yüksək dağ, the United Kingdom, Birləşmiş Krallıq və sonuncu Scotland, Şotlandiya. Gəlin trəkə qulaq asaq, sonra cavabı seçərik. Track 64. There are 4 countries in the United Kingdom. They are England, Scotland, Wales and Northern Ireland. The biggest city in the United Kingdom is London. It's one of the most exciting cities in the world. About 8 million people live there. London is bigger than Paris and Madrid, but it's smaller than Tokyo. The highest mountain of the UK is in Scotland. Its name is Ben Nevis and it's 1,344 meters high. That's about 7,500 meters shorter than Mount Everest. Track 64. Demək, 64-cü trakə qulaq asdıq. Gəlin keçək, mən üzərindən tərcüməsini başlayım. Və başlayaq. Jack deyir, qarşısından Jack yazılıb. There are 4 countries in the United Kingdom. Birləşmiş Krallıqda 4 ölkə vardır. They are England, Scotland, Wales and Northern Ireland. Onlar İngiltərə, Şotlandiya, Wales və Şimali İrlandiyadır. The biggest city in the United Kingdom is London. Birləşmiş Krallıqda ən böyük şəhər Londondur. It's one of the most exciting cities in the world. O dünyanın ən hərəkətli şəhərlərindən biridir. About 8 million people live there. Təxminən 8 milyon insan orada yaşayır. London is bigger than Paris and Madrid, but it's smaller than Tokyo. London, Paris və Madriddə nəzərən daha böyükdür və Tokyodan isə kiçikdir, balacadır. The highest mountain of the UK is in Scotland.
Birleşmiş Krallığın ən hündür dağı Şotlandiyadadır. Its name is Ben Nevis and it's 1344 meters high. Onun adı Ben Nevis'tir. O 1344 metre hündürlüğe malikdir. That's about 7500 meters short than Mount Everest. O təxminən Everest dağından 7500 metr alçaqdır. Və baxırıq, sual verilmişdi ki, mətn əsasən nə haqqındadır? Əlbəttə ki, The United Kingdom, Birləşmiş Krallıq haqqında olacaq, cavab B-dir. Baxırıq, listen again and complete the sentences. Çalışma 3-də deyilir ki, yenidən qulaq asın və cümlələri tamamlayın. Və baxaq, cümlələri mən tamamlamışam. Demək, birinci cümləmiz belə olacaq. The biggest city in the United Kingdom is London. Birləşmiş Krallıqda ən böyük şəhər Londondur. İkinci cümləmiz, about 8 million people live there. Təxminən 8 milyon insan orada yaşayır. Üçüncü cümləmiz isə belə olacaq. London is bigger than Paris and Madrid, but it's smaller than Tokyo. Demək, London Paris və Madriddən nəzərən daha böyükdür və Tokyodan balacadır. Dördüncü cümləmiz isə The highest mountain of the UK is in Scotland. Birləşmiş Krallığın ən yüksək dağı Şotlandiyadadır. Beşinci cümləmiz isə belə olacaq. Ben Nevis is about 7500 meters shorter than Mount Everest. Demək, Ben Nevis təxminən Everest dağından 7500 metr alçaqdır. Baxırıq növbəti çalışmamıza. Və dördüncü çalışmamızda belə deyilir. What do these numbers show in Jack's presentation? Bu rəqəmlər Jack'in təqdimatında nəyi bildirirdi? Və baxırıq. Birinci, 8 million. 8 million nəyi bildirirdi? Qarşısından qeyd etmişəm. About 8 million people live in London. Təxminən 8 milyon insan Londonda yaşayır. Sonra ikinci rəqəmimiz 1344. Nə deməkdir? Ben Nevis, the highest mountain of the UK and it's 1344 meters high. Ben Nevis, demək, Birləşmiş Krallığın ən yüksək dağıdır və onun hündürlüyü 1344 metrdir. Və baxaq qramatikamıza. Keçirik qramatika bölümümüzə. Qramatika bölümündə böyük rəqəmlərdən bəhs edilib. Baxırıq birinci 101. Biz buna 100 və 1 deyəcəyik. 100-ə deyə bilərik 100 və yaxud 100. Hər ikisini deyə bilərik. Deyəcəyik 100 və 1, yəni 101, 101. Sonra 140, 140. 200, 200, not 200s. Demək, bura diqqət edin, 200 deyərkən 200s deyə bilmərik. Sonra keçirik minə. Minə deyəcəyik ya 1000 və yaxud 1000. Belə də deyə bilərik, hər ikisini qeyd edə bilərik. Yəni, sizə necə rahatdır, elə də deyə bilərsiniz. Sonra 1050. Deyəcək ki, 1050. 1000 və 50 belə deyəcək. Sonra 1250 deyəcək 1200 və 50. 1250. Və yaxud 1250. Belə də deyə bilərik. Sonra 2000 olacaq 2000. Sonra 100.000, 100 və 1000. 100.000 belə deyəcək. 100,000 belə də deyə bilərik və yaxud 100,000 belə də deyə bilərik. Sonra 1 milyon, a million və yaxud 1 million. Sonra 2 milyon, 2 million, not 2 millions. 2 milyon deyərkən sonunda es işlədə bilmərik. Diqqət edirik, üzərindən qırmızı ilə xət çəkilib 2 millions deyə bilmərik. 2 million. 5-ci çalışmaya baxırıq. 5-ci çalışmada nə deyilir? Listen and choose the numbers. Qulaq asın və rəqəmləri seçin. Gəlin biz track, demək, 65-ə qulaq asaq və sonra seçək. Track 65. 1. 100. 2. 200. 3. 112.
4. 2450. 5. 2200. 6. 75,000. 7. 19 million. Və qulaq astıq. Gəlin isə qulaq asandan sonra seçimimizi edək. Demək, artıq seçdim və bir də yenidən səsləndirək. 100 olacaq 100, 200, 200, 3-cü 112 olacaq 112, 4-cü 2450, 2450, 2200 olacaq 2200, 6-cı olacaq 75,000, olacaq 75,000. 75,000, 75,000 ve nihayet 19 milyon, 19 milyon, 19 milyon. Çalışmaya. Növbəti çalışmada say the numbers, rəqəmləri deyin. Example verilib. Example'da nə verilib? 212, baxırsınız 212. Və 8 ədəd rəqəm verilib. Bunları ingiliscə yazmağımız tələb olunur. Baxaq. Birinci rəqəmimiz 320, deyəcəyiz 320. İkinci rəqəm 55, 55. Və üçüncü 4369, 4369. Və növbəti rəqəmimiz 14567, 14567. Sonra növbəti 2300. 2300. Növbəti 34672, 34672. Və növbəti 65000, 65000. 65000, 65000 və növbəti ən axırıncı 6 milyon, 6 milyon. Baxırıq növbəti çalışmamıza. Və növbəti çalışmada nə deyilir? Exercise 7, how much do you know about Azerbaijan? Match the numbers to the letters. Azərbaycanı nə dərəcədə tanıyırsınız? Və rəqəmləri sözlərlə birləşdirin. Gəlin baxaq. Birinci, 1515 kilometers. Bu nədir, nəyi bildirir və Azərbaycanda ən uzun çayın ölçüsünü bildirir. Bunu qoyacaq B, the longest river, ən uzun çay. Və ikinci 5, 5 nəyi bildirir? A bəndi olacaq, the number of the biggest cities, ən böyük şəhərlərin sayını bildirir. Üçüncü, more than 2 million, 2 milyondan artıq. Bu olacaq, the number of people back up, Bakıdakı insanların sayını bildirir. Və növbəti, more than 10 million, 10 milyondan artıq. Bu isə Azərbaycan xalqının sayını bildirir. The number of people in Azerbaycan, Azərbaycanda yaşayan insanların sayını bildirir. Və baxırıq 8-ci çalışmaya. 8-ci çalışmada deyilir. Project work, proyekt işi, prepare a presentation about Azerbaijan, Azərbaycan haqqında təqdimat hazırlayın. Use the information in exercise 7. Çalışma 8-dəki məlumatlardan istifadə edərək hazırlaya bilərsiniz. Və mən özüm bir təqdimat hazırlamışam. Gəlin baxaq. Və başlayaq. Azerbaijan is one of the oldest countries in the world. Azərbaycan dünyanın ən qədim ölkələrindən biridir. There are 9 of the 11 world climatic zones. Demək, 11 iqlim qurşağının 9-u buradadır. More than 10 million people live in Azerbaijan. Azərbaycanda 10 milyondan artıq insan yaşayır. Azerbaijan, which is rich in natural resources, attracts many foreign countries with its oil. Azərbaycan, demək, özünün təbii sərvəti olan sərvəti ilə zəngindir və xarici ölkələri özünə bunlarla cəlb edir. Yəni, təbii resurslar ilə cəlb edir. Mən bu sözləri demək ki, lüğətdə yazmışdım. Attract, cəzb etmək deməkdir. Resource, resurslar deməkdir. Natural resource, təbii resurs deməkdir.
is rich, yəni zəngindir. Rich-in zəngin olmaq mənasına gəlir. Yəni mineral resursları ilə, təbii, resursları ilə zəngindir və xariciləri özünə cəlb edir. Nə ilə cəlb edir? With its oil, nefti ilə cəlb edir. Oil at the main walls of Azerbaijan. Neft Azərbaycanın ən əsas sərvətidir. Baku is the capital and the largest city of Azerbaijan. Bakı demək paytaxt şəhərdir və Azərbaycanın ən böyük şəhərdir. More than 2 million people live in Baku. 2 milyondan artıq insan Bakıda yaşayır. Baku is the city of winds. Bakı küləklər şəhərdir. You can see a lot of places of interest. Historical monuments and skyscrapers there. Demək, siz orada nə görə bilərsiniz? Çoxlu maraqlı yerlər, place of interest, maraqlı yerlər deməkdir. Historical monuments, tarixi abidələr və skyscrapers isə keçmişi göydələnlər deməkdir. You can find the most beautiful works of art. Art incəsənət deməkdir. Siz incəsənətin gözəl nümunələrini tapa bilərsiniz. Ən gözəl nümunələrini tapa bilərsiniz. The most beautiful sifətin üstünlük dərəcəsindədir və biz bunu keçmişik. Azerbaycan is the birthplace of Muğam. Azərbaycan Muğamın ana vətənidir. Və mən bu təqdimatı etdim. Siz bundan istifadə edib daha başqalarını ya qeyd edə bilərsiniz və yaxud da yenilərini, yeni fikirləri əlavə edə bilərsiniz sonuna və s. kimi. Çünki Azərbaycan haqqında danışmaqla bitməyən bir mövzudur Azərbaycan mövzusu və daha çox əlavələrinizi edə bilərsiniz. Baxaq dərsimizin ardına. Və növbəti çalışma, mistake detector, find vocabulary mistakes, lüğəti səhvləri tapın. Demək, 2456 verilib, 2456. Burada nə səhvdir? Və mən bayaq qeyd etdim, 400 ola bilməz. Mən üzərindən xətt çəkmişəm, yazmışam 400. Sonra 17810, 70810. 70 olmaz, 17 olmalıdır. Çünki 17, 17 olacaq. Səhv burada budur. Sonra 2312, 2312. Demək, burada and əlavə edəcək. Səhv burada budur. 2312. Belə olacaq. Sonra 88992. Demək, 88992. Demək, 88 olmaz. Səhv burada budur. Üzərindən xətt çəkmişəm. Olacaq 88992. Demək, dərsimizin sonudur. Artıq növbəti dərslərdə görüşənə dək. Sağ olun.